sektorunun inkişafı iqtisadiyyatın dayanıqlı olmasının birbaşa qarantıdır. Dövlətimizin kənd təsərrüfatına sahibkarlara göstərdiyi xüsusi diqqət və qayğı yeni uğurlu layihələrin həyata keçməsinə gətirib çıxarır ki, onlardan biri də müasir istixana kompleksidir. Müasir istixana komplekslərindən yüksək keyfiyyət, münasib qiymət, zamanında çatdırılma və quraşdırılma və xüsusən də müştəri məmnuniyyəti ilə fərqlənən A-SERA-dır. Keyfiyyətli məhsul yetişdirən A-SERA istixana sistemləri ilə tanış olmaq istəyirsinizsə, reportajımız sizin üçündür. A-SERA-nın tikib bizə təhvil verdiyi parnik istixana çox müasir istixanadır. Yəni, bu gördüyünüz bu monitor vasitəsilə bizim istixana idarə olunur. Yəni, heç bir çətinlik çəkilmədən çox müasir texnologiya ilədir. İstilik norması 22-23 qoyuruqsa, ondan yuxarı olanda pəncərlər avtomatik açılır. Axşam rejiminə keçəndə pərdələri avtomatlaşdırılmış bir şəkildə quraşdırılır. Yəni, pərdələr özü sərilir. Gördüyünüz burada qazan xodlanır, qazanxananın xodlanmağıdır. Və fanlarımızın çalışmağı hamısı avtomatlaşdırılmış şəkildədir. Bu, yəni A-SERA-nın istixanasının təhvil verilir, tikilinib istixananın müvəffəqiyyətidir, irəliləşidir, müasirliyidir. Çox müasir istixanadır və biz heç bir çətinlik çəkmədən bu istixananı idarə edirik. Gördüyünüz bu aparat sulama makinasıdır. Bunun vasitəsilə biz istixanada şitillər sulanır. Çox müasir texnologiyadır. Hər bir şey son model quraşdırılıb və bizə təhvil verilir. Bizim rahatlığımız üçün çox yaxşıdır, yəni sərfəlidir. Bu bizim istixananın qazanxana kompleksidir. Bu qazanlar vasitəsilə istixanamız isti ilə təmin olunur. Yəni, çox müasir son model qazanlardır. Deməli, gördüyünüz bu qazanların digər qazanlardan fərqi ondan ibarətdir ki, istixanada istilik normal temperatur alandan sonra bunlar avtomatlaşdırılmış şəkildə özlü sönür. Yəni, buna heç bir işçiyə ehtiyac yoxsa gəlib burada bunu söndürsün. Yəni, özü avtomatlaşdırılmış şəkildə sönür. Bu sistem vasitəsilə bizim şitillərə su vurulur, makinadan su vurulur və bu sistem vasitəsilə paylanır. Yəni, oradan siqnal verir, buradan bu siqnalı götürəndən sonra və bir seriyanın sulaması bunun vasitəsilə yerinə yetirilir. Bəlkə də düşünəcəksiniz ki, bu pomidordur, xiyardır, hansısa meyvə tərəvəzdir. Amma elə deyil, bu işçi arıdır. Bu barədə məlumatı Rüfət bəy deyəcək. Deməli, istixanalarda işçi arılardan istifadə olunur. Bu arıların kişi, yəni çiçəyi tozlandırır və bununla da
keyfiyyətli məhsul əldə etmək olur. Hal-hazırda əlində tutduğum beehive arılardır. Bu yerli istehsaldır, Azərbaycan istehsalıdır və bu arıların işləmə gücü 45 gündür. 45 gündür. Bir qutuda bir arı ailəsi yerləşir və bu arı ailəsində 80-120 arası arı olur. Yəni biz öz istixanamızda bu arılardan istifadə edirik və yüksək keyfiyyətli məhsul əldə edirik.